Uşaqlar, sizin ilk bağlarınızı təbrik edirəm. Necəsiz? Özünüzü necə hiss edirsiniz? Bütün xəstəliklərdən uzaq olasınız. Allah sizi qorusun. İçinizdən bir nəfər əskikdir. Kim? Duyğu haradadır? Qızım, sən axı ağıllısan. Adam anasına qaratmaz. Sən ağıllısan, sən çox gözəl qızsan. Baxın, bu da bizim qar adamı. Düzü elə də yaxşı alınmıyor. İndi nə qədər mümkün olursa uşaqlar düzəldirlər. Ay ağıllı bala. Necəsən? Adın nədir sənin? De görüm, sevinirsən mi qar yağdığına? Ay maşallah, o neynir orada? Uzanıb lap qarın üstündə. Yazı uşaq ildə bir dəfə qar görür ya görmür. Neynəsin, qınamıram uşaqları. Ay Yağmur, sən neynirsən? Bu da bizim ev. Allah bədnəzərdən qorusun.